Əməkdar artist Rəhman Rəhmanov onun sirri verilişində qonaq olub. Big Az xəbər verir ki, veriliş zamanı sənətçi oğlu Emil'dən danışıb. O bildirib ki, iki ayda oğlunu danışdırmır. Adam tapmırlar Emil'dən başqa. Necə Emil yaxşı sənətkardır ki, sən onu yerə vurursan? Niyə görə? Nə pisliyi kesib sənə? Ya Rəhmanın, ya da Emil'in. Emil nə edirsə yaxşı ya pis özünə edir. Biz bilirik ki, ispirtli içki narkotik insana düşməndir. Amma bəziləri bunu təbliğ edir. İçib arağı dönüb şirə, yaxud yıxılıb qalıb yerdə. Sən bunun vəziyyətindən niyə istifadə edirsən? Sən xəstəni bu vəziyyətə salmaqdansa, o narkotiki satanı çək göstər. Emil gedib qonaqlıqda içib. Bunlar da tutublar, onu istifadə ediblər. Gətirib redaksiyalarda müsahibə alırlar. Emil də ürəyi təmiz bilmir bundan istifadə etdiklərini. Mən də Emil'dən məhz buna görə küsmüşəm. Danışdırmıram iki aydır.